Azerbaycan'da koronavirüs infeksiyasına qarşı Türkiyə istehsalı olan TürkiyaVak peyvəndinin 3-cü faza sınaqları başlayır. Unikalorq xəbər verir ki, sabah Türkiyə Sağlamlıq Qurumları İdarəsinin nümayəndə heyəti bu məsələ ilə bağlı Bakıya gələcək. Mart ayının 9-unda Azərbaycanla Türkiyə arasında protokol imzalanacaq və TürkiyaVak peyvəndinin ilkin sınaqlarına başlanılacaq. Qeyd edək ki, dünya üzrə Azərbaycan Türkiyənin TürkiyaVak peyvəndini sınandığı İlk ölkə olacaq.